Milli Hidrometeorologiya Xidmətindən aldığımız məlumata əsasən bugün Bakı və Abşeron yarımadasında hava yağmursuz olacaq, dəyişkən buludlu olacaq, arabir duman olacaq. Havanın temperaturu 19 dərəcəyə qədər isti olacaq. Şimal-qərb küləyi əsəcək, 5-10 metr saniyə sürətlə hərəkət eləyəcək. Atmosfer təzyiqi 763 mm civə sütunundan 766 mm civə sütununa yüksələcək. Nisbi rütubət gecə 80-85%, gündüz isə 70-75% olacaq. Xüsusi yağışlı hava şəraiti gözlənilmir. Hər ehtimalı yenə payız fəsli olduğunu nəzərə alın. Qalın geyimlərinizi seçməyə götürməyi unutmayın. Naxçıvan şəhəri, Culfa, Ordubad, Sədərək, Şahbuz, Şərur bu ərazilərdə bugün sakit bir gün olacaq. Belə ki, xüsusi yağışlı bir hava şəraiti gözlənilmir. Əsasən yağmursuz keçəcək, ara bir duman olacaq. Qərb küləyi əsəcək, 5-10 metr saniyə sürətlə və güclə hərəkət eləyəcək. Havanın temperaturu 23 dərəcəyə qədər isti olacaq. Keçirik Qarabağ ərazisinə. Xankəndi, Şuşa, Xocalı, Xocavənd, Füzuli, Ağdam, Daşkəsən, Gədəbəy və Göygöl rayonlarında da bugün hava sakitdir. Yağmurlu bir hava şəraiti gözlənilmir. Qərb küləyi əsəcək, 5-10 metr saniyə sürətlə hərəkət eləyəcək. Bu ərazidə bugün 20-21 dərəcəyə qədər isti olacaq. Cəbrayıl, Kəlbəcər, Qubadlı, Zəngilan, Laçında isə yenə sakit bir hava şəraiti bizi gözləyir. Qərb küləyi əsəcək, 5-10 metr saniyə sürətlə hərəkət eləyəcək. Ara bir duman olacaq, amma yağmursuz hava şəraiti gözlənilir. Havanın temperaturu 20 dərəcə, 21 dərəcə, bəzən isə 23 dərəcəyə qədər yüksələcək. Digər bölgələrimizə keçid aldıqda qərb bölgəsini nəzər yetiririk. Qərb bölgəsində bugün elə qərb küləyi əsəcək, 5-10 metr saniyə sürətlə hərəkət eləyəcək. Ara bir duman olacaq. Xüsusi yağışlı bir gün gözlənilmir. Sakit hava şəraiti bizi gözləyir. Havanın temperaturu 22 dərəcəyə qədər isti olacaq. Daha çox dağlıq əraziləri ilə, dağlıq ərazilərdə olan yağış, qar və dolu hava şəraiti ilə seçilən şimal bölgəsi də bugün digər bölgələrimiz kimi sakit bir gün keçirəcək. Belə ki, qərb küləyi əsəcək, 5-10 metr saniyə sürətlə və güclə hərəkət eləyəcək. Ara bir duman olacaq. Xüsusi yağışlı bir hava şəraiti gözlənilmir. Eləcə də dağlıq ərazilərdə də bugün havanın temperaturu və gedişatı sakit və xoşa gələn olacaq. Belə ki, ümumilikdə 19-20-21 dərəcə aralığında temperatur dəyişəcək. Eləcə də dağlıq ərazilərdə də ən az havanın temperaturu 10-15 dərəcə göstərir. Təbii ki, günün ikinci yarısından etibarən həm bölgələrdə, həm də dağlıq ərazilərdə müəyyən dərəcədə temperatur aşağı enəcək. Digər bölgəmiz olan Mərkəzi Aran bölgəsində isə bugün digər ərazilərə nəzərən hava şəraiti və gedişatı ara bir duman, qərb küləyi 5-10 metr saniyə sürətlə hərəkət etməsindən keçəcək. Düzdür, yenə xüsusi yağışlı bir gün bizi gözləmir, amma payız fəslini nəzərə alaraq havanın tərkibində müəyyən dərəcədə soyuqluq olacaq. Ona görə havanın temperaturu 21 dərəcə isti olmağına baxmayaraq bu nüansı nəzərə almaqda fayda var. Çünki məktəb mövsümüdür, uşaqları bu hava şəraitində ümumilikdə qorumaqda fayda var. Və son olaraq Cənub bölgəsinə keçid alırıq. Cənub bölgəsində bugün digər bölgələrimizə nəzərən şimal-şərq küləyi əsəcək, 5-10 metr saniyə sürətlə hərəkət eləyəcək, ara bir duman olacaq. Havanın temperaturu 20-21, bəzən 22 dərəcəyə qədər isti olacaq. Dağlıq ərazilərdə də demək olar ki, aşağı-yuxarı eyni hava şəraiti bizi gözləyir. Havanın temperaturu 17-20 dərəcə aralığında dəyişəcək. Qeyd elədiyimiz kimi xüsusi yağışlı bir gün bizi gözləmir və havanın temperaturu günün ikinci yarısından etibarən həm bölgə ərazisində, həm də dağlıq ərazilərdə getdikcə aşağı düşəcək və gün ərzində, yəni günün ikinci yarısının axşama doğru küləyin istiqaməti və gedişatı biraz arta bilər, amma şiddətli küləkli bir hava şəraiti bizi gözləmir. Ümumilikdə bugünə olan əsas məlumatlar bunlar idi. Hər zaman qeyd elədiyimiz kimi əsas xoş ab-havamız olsun, gedişat, günün gedişatı bizim üçün gözəl olsun. Payız fəslidir. Nə qədər isti hava temperaturu bizi gözləsə də, yenə də fəslin gedişatını nəzərə almaqda fayda var. Gününüz xoş keçsin, əziz və dəyərli aparıcılar. İndi isə söz sizdədir.